Allah peyğəmbər və əhl-i beytindən dünya və axirət bizi ayrı salma. İlahi Qur'anı həmişə başımızın üstündə hakim qərar ver. İlahi imam-ı zamanımızı bizə tez yetir. Ağanın nurlu cəmalını görməyi hamımıza nəsib elə. Xəstələrimizə, yaralı qazilərimizə tez bir zamanda şəfa ver. İlahi və Rəbbim əsirlikdə olanlarımızı azad elə. İşi müşkülə düşənlərin işlərinə fərəc ver. İlahi İmam Rıza əleyhissalam hörmətinə yol çıxanlar, qərib yerdə olanlar, hərbi xidmətdə olanlar hamısını səlamət elə. İlahi ruzumuzu həlalından və biminnət bizə nəsib elə. İlahi və Rəbbim peyğəmbər və əhl-i beyti hörmətinə hər kəsin ürəyində nə mətləbi, duası varsa rəva elə. İlahi günahlarımızı, xətalarımızı öz geniş rəhmətinlə əfv elə. Peyğəmbər və əhl-i beytin ziyarət və şəfaətini hamımıza nəsib elə. Allah işlərimizin, ömrümüzün aqibətin xeyirlə xətm elə. Bağışlamamış bizi qəbr evinə aparma. Allah hər kəsin ürəyində nə hacəti duası varsa inşallah bu əziz günə xatir, cümə gününə xatir qəbul elə.